Salam. Bugünkü videomuzda Excel'də zaman funksiyaları haqqında söhbət açacağıq. Mən İlqar Zərbalıyev, Baku Power BI və Modern Excel User Meetup qrupunun eləcə də 2022-ci il may ayında keçirilməsi planlaşdırılan Azərbaycan Excel Days eventinin təşkilatçısıyam. Excel'də əsasən 6 zaman funksiyasından istifadə edilir. Bunlar hour, minute, now, second, time və time value funksiyalardır. Əgər hər funksiya haqqında qısaca məlumat verəcək olursaq, görürük ki, hour funksiyası cari saatı göstərir, minute funksiyası cari dəqiqəni göstərir, now funksiyası cari tarix və zamanı göstərir, second funksiyası cari saniyəni göstərir, time funksiyası göstərilən saat dəqiqə və saniyəyə uyğun olaraq zamanı göstərir və nəhayət time value funksiyası mətn formasında göstərilən zamanı əsl zaman formatına çevirir. Gəlin bu 6 zaman funksiyası haqqında praktiki həllərlə daha detallı məlumat verək. Məsələn, bu xanaya həm saat, həm dəqiqə və həm də saniyəni göstərən bir formatda hər hansı bir zamanı girək. Məsələn, 10, 32, 59. Nəzərinizə çatdırmaq istəyirəm ki, girəcəyiniz xanalarda zamanı görmək istədiyiniz formatının Ctrl 1 tuşunu sıxaraq Custom və ya Time təblərindən istədiyiniz formatı seçə bilərsiniz. Eyni format seçilsə, mausun sağ düyməsini basaraq format seç və yaxud da home təbindən format sales qrupunda yerləşən format komandasını seçərək çata bilərsiniz. Gəlin yazdığımız 10.32.59 zamanına uyğun olaraq, yəni bu zaman girişində, dilimində saatı tapaq. Bunun üçün bərabərdir hour yazdıqdan sonra həmin zaman dilimini seçirik, mötərizəni bağlayıb enter tuşuna basırıq və görürük ki, həqiqətən saat burada 10 olaraq göstərilmişdir. Eyni qayda ilə gəlin minute funksiyasını istifadə etməklə 10.32.59 zaman dilimində dəqiqəni tapaqım. Bunun üçün minute yazıb, mötərizəni açıb, sonra zamanı seçib, mötərizəni bağlayıb və enter düyməsini sıxalım. 32 həqiqətən zaman dilimindəki dəqiqəni göstərir. Bir sonraki funksiya isə now funksiyasıdır. Now funksiyası tarix və cari zamanı göstərir. Məsəl üçün, bugünkü tarix 27 mart 2021-ci il və 0.19, yəni 1-ə 19 dəqiqə işləmişdir. Gəlin burada biraz daha detaylı məlumatlara keçəkin. Yəni, biz daha öncəki videolarımızda today funksiyası haqqında da məlumat vermişdik. Today funksiyası sadəcə cari tarixi göstərir və gördüyümüz kimi, əgər biz now funksiyasından cari, belə deyək, today funksiyasının fərqini alsaq, hal-hazırdakı zamanı, yəni saatı görə bilərik. Bunu gəlin biraz aşağıda daha detaylı açalım. Məsəl üçün, bərabərdir now funksiyası minus today funksiyası enter. Gördüyünüz kimi 12:20 həqiqətən hal-hazırdakı saatdır. Tarixlər arasındakı həm now həm də today funksiyasının fərqi vasitəsilə əldə etmək olur. Bir sonrakı xanada isə format text funksiyası vasitəsilə istifadə etdiyimiz funksiyaların text formatında görünüşünü əldə edə bilirik. Və biz text funksiyasını istifadə edərək hazırdakı zamanı text formatında izləyicilərə təqdim edə bilərik. Bunun üçün bərabərdir ikili dırnaq işarəsi və gəlin ingiliscə yazalım. Current time is space deyirik və sonra ikili dırnaq işarəsi ampersand text formulunu açırıq və value yerinə biz now funksiyasını yazırıq. Mötərizə açıb bağlayırıq. Vergül və format textdə isə yenə ikili dırnaq içərisində hour, yəni hash, ikili nöqtə, mm, am, slash, pm və dırnağı bağlayırıq.
Sonra mötərizəni bağlayıb enter tuşunu sıxırıq. Və gördüyünüz kimi, məsəl üçün the current time is now funksiyası vasitəsilə hal-hazırda olan zamanı göstərən bir display önümüzə çıxır. Second funksiyasına qayıdaq. Second funksiyası adı üzərinə bizə göstərilən zaman dilimində saniyəni geri qaytarır. Və həqiqətən əmin oluruq ki, 10.32.59 zaman dilimində saniyə 57'dir. Time funksiyasına gəlincə, verilən dəqiqə, saat, dəqiqə və saniyəyə görə bir zaman oluşumunu əldə edə bilirik. Bunun üçün, məsəl üçün, time yazıb, hour yerinə onu xanasını seçək, minute yerinə 32-nin yerləşdiyi xananı seçək və second yerinə də 59-nin yerləşdiyi xananı seçək, mötərizən enter tuşuna basdığımız zaman biz həqiqətən zaman formatında bir bilgi əldə etmiş oluruq. Və ən son funksiya bizim time value funksiyasıdır. Time value funksiyasının gəlin öncəliklə text formatında bir məlumat girəyim. Məsəl üçün 5:25 AM. Gördüyünüz kimi, bu text formatında olan bir zamandır. Bunu zaman formatına çevirə bilməmək üçün time value funksiyasını istifadə edirik. Time value yazırıq və text formatında girilən zamanı seçirik. Mötərizən bağlı enter tuşuna bastığımız zaman həqiqətən zaman formatında bu məlumatı əldə etmiş oluruq. Ümidvaram ki, bu 6 ədəd göstərdiyimiz tarix funksiyaları sizin işinizə yarayacaqdır. Kanalımıza abunə olmağı və videoları bəyənmənizi xahiş edirəm. Bir sonraki videolarda görüşmək ümidi ilə.